O Nisanovun yolları kəsib o maşın kartejinlə getməsindən Nabranda danışacağam, göstərəcəm. Qardaş, qardaş. O Nisanovun iynəsini vuracağam qardaş. Sabah. Qardaş bu nədir? Ay, boy, boy, boy. Nələr göstərəcəm nə? Deməli, Kod Nisanovdur, o, Opel Nisanovdur, hər nədir o, dəyərli həmvətənlərim. Baxaq görək, baxın görün neçə maşından Kod Nisanov Nabranda istirahətə gəlib. Gəlin bir Kod Nisanovun iynəsini vuraq. Bax, bu Kod Nisanovdur, Rusiyada. Deməli, baxın, bax, bu bir cipin biri budur, bax, getdi. İki cip, baxın, üç cip, dörd cip, beş dənə cip. Hamısı da Lexus oxşuyur da, deyəsən, Lexusdur nədir? Braniboyun hamısı, baxın. Əzən, polislər dayandırıb yolu, baxın, bir cip, iki cip, polislər yolu dayandırıb, üç cip, dörd cip, bu da beş cip. Baxın, dəyərli həmvətənlər. Ha, bu Kod Nisanov kimdir? Nə zibildir bu Kod Nisanov? Haranın zibilidir bu Kod Nisanov? Ha, bunu heç Rusiyada belə kartejdən getmir bu Kod Nisanov. Bu Kod Nisanov heç Rusiyada qoymurlar belə kartejdən getməyə. Kod Nisanov hansı ölkədə belə kartejdən gedə bilər, hə? Ha? Mənim prezident olduğum ölkədə Kod Nisanov belə kartejdən gedə bilərmi? Ha? Hə, ha, götünü aç. Azərbaycan belə götünü belə yekə göt. O elə bir ki, Azərbaycan təsəvvür eləyirəm artıq. Roza zərgərinin götünə. Bax, belə aşağı eləyib, bax, belə İlham Əliyevin götü. Gənən soxer, gedən soxer. Gələn soxer, gedən soxer. Vəssalam va belə. Kimdə Kod Nisanov? Bunun kartejinə bax bunu. Milyardı var. İki də polis qoyub qabaqda, dalda onu da vergisini ödəsin dövlətə. Vəssalam. Nə də o Ardo oxşayan gədə gəlsin, qayısın, getsin də. Nə də Kod Nisanov kimdə? Bilirəm də İlham Əliyevin göbəyini Yahudilər kəsib. Bilirəm də. Yahudilərə mənim bilirsin sonsuz hörmətim var. Mən Yahudiləri həqiqətən İsrail dövlətini, Yahudiləri çox sevirəm. Amma Kod Nisanov Azərbaycanların qanını içən, mən bir orada qəpik quruşa işlədən, kim də mənim dövlətimdə gəlsin belə kartejdən gəlsin. Heç İsrailin başbakanı gələndə belə eləmirlər, hə? İsrailin səfiri heç gələndə belə eləmir, hə? Bir dənə maşınım var, hə, vəsə. Konkret qayda olacaq, ha, dövlətdə. Konkret qayda olacaq, ha. Hələ biraz əvvəl boşluq var idi. Biraz düzdür, o bizdə bilsin. Ona mən pis baxmırdım. Yəni, Azərbaycan oğruları o vaxt kartejlə zaddan gəlirdilər. Maşınlar, şaq-şuq, qalinvagenlər zaddan. Elə şeylər götürüldü. Oğru İlham Əliyev dindi. Və onun nazirləridir. O bir oğrulardan qalmadı ki. Bəylərin adamlarıdır. Bir neçə dənə onlara da şəxsən bir aşığa söz keçirməyən adamlar. Hamısı başım bura. Bəylər istəyən adam oğru olur, hörməti olur, Rusiyada Parajinə baxır. Bəylər istəməyən adam ola bilməz. Bəylər istəməyən adam səsini çıxartmayacaq. Düz, çox vəsti adamdır. Çox güclü adam da olsa səsini çıxartmayacaq. Bəli, Potsovet məkanı kimi, Meksika kimi bu cic-cic ölkələrdə bəli, qanunu oğrulara ehtiyac var idi. Çünki qanunsuz oğrular çox idi. Amma mən prezident olanda o qədər qanunlar güclü olacaq ki, bizə qanunu oğrular lazım olmayacaq. Qanunu hökumət lazımdır bizə. Və Almaniyada var mı qanunu oğru? Ha? Var mı? Ha, burada hamısı qanunlar işləyir burada. Hər şeyin statiyası var, hər şeyin. Hər şey nəzərə alınıbdır. Və konkret ölkədə şey olacaq. Konkret. Hansısa bir İş adamı gəlib, hansısa bir müğənni gəlib, kimsə gəlibsə və yaxud Şəbnəm Tovuzludur, Damladır, kimdirsə dəxli yoxdur. Dövlətin var mühafizə polisi. Vergini pulunu ödəyəcəksən şaqqır-şaqqır. Günüdür, ayıdır, nə bilim, kvartalıdır, ya bir festivalıdır, ya bir musiqisidir, dəxli yoxdur. Sırazı polisin hesabına müqavilən olacaq, polisin hesabına ödəyəcəksən və səni müdafiə eləyəcək. Polis müdafiə eləyəcək. Vəsindən təhlükəli adamsan, adam deyilsən, ondan polis biri qabaqda, biri dalda, ya bir dənəsi səni qoruyacaq. Vəssalam. Və yaxud Golden, Opel olsan, Nissan olsan, hər nəsənsə, bilmirəm mən. Yaxud o cinən başqa bir milyarder ol, Mübariz Məsimov ol, dəxli yoxdur. Öz maşının da Braniboyunu, əla, super. Sö, ölkəyə girdin, girməmişdən sənin polisə
Korunma ödenişin gelir polise. Korunursan sen. Polis koruyor seni. Vse kurtardı. Vse kurtardı. Seni artık polis koruyor. Sen pulunu gelmemişten polise ötürürsen devlet polisin bütçesine, devlete. Polis seni bir arabayla, iki arabayla nece koruyacak? Vertolyottan mı, neyle mi? O polisin artık senin vesinden aslı olan bir iştir. Belki sen 1 milyon bırakacaksan, ne 1 milyard bırakacaksan, sen nece deyirler, sen Azerbaycan'a gelende başının üstünde tehlikeli adamsan, mesela iki tane helikopter seni korumalıdır, ya Bayraktar korumalı sen. Sen pulumu öde vericini, benim polisim seni koruyacak. Kurtardı. Bu nedir? İndi var ile şeyler. Yine deyim, bak Şebnem de polise pul verir, bütün müğenniler de hamısı. Sadece herisi 8 tane buğa herriyir boynunda, yanında. Almanya'nın prezidenti o boyda kartejden getmir. He? God Nisan ol. Sen kimsen ha? Kimsen ha sen? Kimsen de sen? Sadece ölkənin yesi yoktu. Sadece ölkənin yesinin başında qəhbələr durubdu. Ölkəni qəhbəxanaya döndəriblər. Mən prezident olam God Nisanov elə kartejdən gedə. Bay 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 bay. Bay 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 bay. Dəli mətələrim dəli soyda God Nisanovymuş. mən bilirəm nə edəcəm. Gözlüyünə.